Lənkəran rayonu Veli kənd sakini 2 uşaq anası Əliyeva Günel maddi durumunun pis olmasına rəğmən sosial yardım ala bilmir. Yaşadığı ev isə yaşanması durumda deyil. Günel xanım deyir ki, övladlarının maddi ehtiyaclarını qarşılaya bilmir. Uşaqlarının məktəbə gedərkən geyindiyi paltarları belə qonşulardan alır. Mən Lənkəran rayonu Veli kəndində yaşayıram, Əliyev Günel. Problemim bundan ibarətdir. İki uşaq anasıyam, xalqın evində yaşayıram, dəfələrlə müraciət eləmişəm, baxan yoxdur. Ev dağılır üstümə. Heç olmasa uşaq yardımı, sosial yardımı ala bilsəm, dahi başqa problemim olmaz. Heç olmasa uşaqlarıma nə isə elə bilim də. Uşaqlarım da məktəblidir, biri 4-cü sinifdə oxuyur, biri 5-ci sinifdə oxuyur. Özün bilərsiniz, valideynsiz bilərsiniz. Uşaqların hər gün bir dənə problemi var. Mənim də maddi cəhətdim çox zəifdir. Uşaqlarıma ürəyincə baxa bilmirəm. İnan Allaha, qurban olun. Xahiş edirəm sizdən. Mümkündürsə köməkli göstərərdiniz. Səsimə səs verin. Səsimə səs verin ki, mən də sevinim, köməkli göstərin. Xahiş edirəm. İnan Allaha, uşaqlarımı məktəbə göndərəndə qonşular bu. Uşaqlarıma paltar verirlər, geyindirib göndərirəm məktəbə. Uşaqlarım indiyə qədər təzə paltar görməyiblər. Anayam, ürəyim yanır balalarıma. Mən də istəyərdim. Öz körpələrimə təz nəsə alım, təzə paltar alım. Uşaqlarım da sevinsin.